Hindistan strateji əhəmiyyət daşıyan ixraca xidmət etmək üçün Ermənistana hava dəhlizi yaradır. Bu barədə Hindistanın aerokosmik müdafiə sahəsində xəbərlər üzrə ixtisaslaşmış nəşri məlumat yayıb. Xəbərdə qeyd edilib ki, geosiyasi dinamika inkişaf etdikcə beynəlxalq ticarəti asanlaşdırmaq üçün etibarlı və səmərəli logistik həllərə tələbat artır. Eyni zamanda Avropa və Asiyanın kəsişməsində yerləşən strateji mövqeyə malik İrəvan Yeni Dehli üçün sərfəli bazarda. Ölkənin inkişaf edən iqtisadiyyatı və Hindistanla artan ticarət əlaqələri fonunda əməkdaşlıq potensialı da yüksəkdir. Bu səbəbdən iki ölkə arasında logistikanı gücləndirəcək hava dəhlizinin üzərində işlənilir. Təbii ki, bu məlumatlar reallığa pərdələmək, başqa sözlə fikri xəbərin məğzindən yayındırmaq üçün ötürülür. Əslində, strateji əhəmiyyət daşıyan ixraca xidmət etmək ifadəsi prosesin pərdə arxası məqamlarını ifşa edir. Belə ki, hazırda sözü gedən iki ölkənin təmasları silah tədarükü üzərindən davam edir. Ermənistan İqtisadiyyat Naziri deməli, Hindistandan gələn və ya İran üzərindən daha sonra Ermənistan üzərindən keçməklə Gürcüstana, oradan isə Avropaya və Rusiyaya yüklərin daşınmasını nəzərdə tutan bir dəhliz açılmasının prosesin 2024-cü ilin may ayında başa çatacağı barədə açıqlama vermişdi. Əslində, indi həyata keçiriləcək bu hava dəhlizinin də məhz bu prosesin tərkib hissəsi olduğunu diqqətə çatdırmağa çalışırlar. Şübhəsiz ki, bunlar da mahiyyət etibarilə diqqətin prosesdən yayındırılmasına xidmət edən və İranın boyuna gəlməsi üçün uydurulan əfsanələrdən başqa bir şey deyil. Yeni Dehlinin aidiyyəti qurumlarından verilən bir başqa məlumat da bunu sübut edir. Açıqlamaların birində qeyd olunub ki, Ermənistanın hava yük bazarına daxil olması ikitərəfli ticarət əlaqələrini gücləndirməklə yanaşı Hindistanın bölgədəki mövcudluğunu da artırır. Burada əsas cümlə də elə budur. Deməli, Yeni Dehli də Cənubi Qafqazda var olmağa çalışır. Bu da təəccüblü deyil, çünki son illər ərzində iki ölkənin yaxınlaşması Zəngəzur dəhlizinin hesabına baş verir. Hindistan Çinlə rəqabətdədir və istəyir ki, öz mallarını qərbə rahatlaşdırsın. Bu məqsədlə də Yeni Dehli, Hind okeanı, İran körfəsi, İran, Ermənistan, Gürcüstan və Avropa üzərindən keçən bir dəhlizin müəllifi kimi çıxış edir. Zəngəzur planı reallaşacağı təqdirdə isə Hindistan dəhlizdən kənar qalacaq. Buna görə də vətən müharibəsindən sonra o, İrəvanı silahla təchiz etməyə başlayıb. İndi də dəhliz yaratmaqla regionda eskalasiyanın genişlənməsinə hədəfləyir. Hindistanın Ermənistana hava dəhlizi yaratması və bunun adını strateji əhəmiyyət daşıyan ixraca xidmət etmək qoyması onu deməyə əsas verir ki, Hindistan Ermənistanın silahlandırılmasında daha ciddi şəkildə iştirak edəcək və bu silahlar İran üzərindən Ermənistana çatdırılacaq. Görünən odur ki, Ermənistan sülh danışıqlarında səylərini artırmaq əvəzində yeni eskalasiya haqqında düşünür və belə davam edəcəyi halda Ermənistan üçün fəlakətli bir dönəm başlayacaq və Ermənistan bölgənin yeni Ukraynasına çevriləcək. Amma bu planın qurucusu Hindistan deyil, Yeni Dehli burada icraçı qismində çıxış edir. İrəli sürülən hava dəhlizi layihəsinin arxasında isə mərkəzi koordinasiya dayanır. İlk növbədə Ermənistana gələn silahların ya Fransaya ya da Yelisey sarayının lisenziyası ilə silah istehsal edən xarici şirkətlərə məxsus olduğunu nəzərə almalıyıq. Üstəlik Hindistan və Fransanın Ermənistana silah təchizatı edəcəyi barədə məlumatlar uzun müddətdir mövcuddur. Ötən həftə müdafiə naziri Nikos Dendias'ın səfəri çərçivəsində Yunanıstanın da bu şər üçbucağına daxil edildi. Şahid olduq. Bunu şərtləndirən amil isə transportasiya üçün ən unikal marşrutun Qara Dəniz yolu ilə olması idi. Amma bu zəncirin son həlqəsi Gürcüstan idi. Yəni silah marşrutunun tamamlaması üçün Tbilisi ilə də əməkdaşlıq qurulmalı idi. Bu ölkənin Azərbaycanla əlaqələrini nəzərə alanda isə Gürcüstan üzərindən İrəvana regional ölçüdə ciddi təhlükə yarada biləcək texnikanın daşınması qeyri-real görünürdü. Buna görə də mümkündür ki, silah tədarükü üçün İran üzərindən keçən hava nəqliyyatı alternativ layihə kimi düşünülüb. Mümkün görünən variantlar təbii ki, hər bir halda İranın ərazilərinin üzərindən, xüsusən də okean və dəniz üzərindən, sonra da İranın üzərindən Ermənistana keçməsi ən məqbul variantdır. İran da buna da çox da ciddi maneə də yaratmayacaq. Çünki o İranla da hərbi texniki əməkdaşlıq üzərində müzakirələr keçirilirdi.
Prosesin İran üzərindən həyata keçirilməsi isə maraq doğurur. Əgər hava dəhlizi layihəsi reallaşarsa, rəsmi Tehranın bugünə qədər Zəngəzur dəhlizinə qarşı sərgilədiyi mövqeyin nədən qaynaqlandığı gün işığına çıxacaq. Aydın olacaq ki, rejim regiondan kənar qüvvələrin bölgəyə müdaxiləsi ilə bağlı verdiyi açıqlamalarında səmimi deyil. İranın hərbi siyasi rəhbərliyi də xarici güclərin Cənubi Qafqazı tramplinə çevirmək cəhdlərinin içərisindədir. Eyni zamanda Rusiyanın Ermənistan üzərindəki təsirinin azaldılması üçün qərb dövlət Tərinin hazırladığı ssenarinin həyata keçirilməsinə dəstək göstərir. Bu ssenari zaman-zaman İranın qoca QT ilə gizli danışıqlara getməsi fonunda istisna deyil. Amma istənilən halda baş verən proseslər nəticə itibarilə Tehran və İrəvanın zərərinə olacaq.